Ermənistan parlamentinin müdafiə və təhlükəsizlik məsələləri üzrə komissiyasının qapalı iclasında müdafiə naziri Surem Papikyan çıxışından əvvəl deputatların və təhlükəsizlik qüvvələrinin nümayəndələrinin telefonları dinləmənin qarşısının alınması məqsədi ilə yığılaraq xüsusi seyfdə gizlədilib. RTV Ermənistan kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, komissiyanın rəhbəri Andranik Köçəryan iclas iştirakçılarına telefonlarını seyfdə qoymağı təklif edib. 2021-2026-cı illər hökumət proqramının icrasına həsr olunan iclasda Müdafiə Nazirinin bütün müavinləri, Nazirliyin hüquq və maliyyə məsələləri üzrə departament rəisləri iştirak ediblər. Qapalı iclas başlamazdan əvvəl Papikyan qısa giriş nitqi ilə çıxış edərək bildirib ki, 2023-cü ildə Müdafiə Nazirliyinin 5 proqramı üzrə dövlət büdcəsindən 526,47 milyard dram ayrılıb, büdcədən maliyyələşmənin icrası 99,8% təşkil edilib.